Gələn il əmək haqqı orta hesabla 40-50%, pensiyaların həcmində orta hesabla 40-45 manat artım olacaq. Oxu24.com-un xəbərinə görə bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Onun sözlərinə görə 2022-ci ildə təqaüdlərin və sosial müavinətlərin bəzilərinin həcmində 2 dəfəyə yaxın artımlar olacaq və ona görə də bahalaşma fonunda sosial rifahını qoruyan addımlar da atılmalıdır. Milli Məclisdə gedən büdcə müzakirələri zamanı qeyd olundu ki, gələn ilin birinci yarısında bahalaşma tamamilə dayana bilər. Bu il inflyasiya orta hesabla 8-10% həcmində idisə, gələn il 3-4%-ə qədər enə bilər və bu, qazancın xərci üstələməsi deməkdir. Meyxanaçı Kərim Novruzovun oğlu Kamil Novruzov şairə nazilə səfərlidən polisə şikayət edib. Bu barədə o, olaya açıqlamasında bildirib. Kamil deyib ki, səfərinin ittihamları ilə bağlı 102 xidmətinə zəng edib. Bu böhtanlardan yoruldum. Ona görə 102 xidmətinə zəng etdim, məni Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsinə yönləndirdilər. O yazıb ki, güya psixotrop dərmanlar verirəm və s. Bunlar balaca məsələ deyil, böyük ittihamlardır. Əlimdəki sübutlarla, həkimlərin yazdığı reseptlərlə, Səhiyyə Nazirliyinin qoyduğu əlillik diaqnozu ilə bölməyə yaxınlaşdım və ərizə yazdım. Səfərli isə Kamil Novruzovun onu polisə şikayət etməsinə münasibət bildirib. O, olaya açıqlamasında bunları deyib, hara istəyir şikayət etsin. Şəxsiyyət vəsiqəsində səhiyyədə yazılan kim varsa məndən şikayətçi olsun. Qeyd edək ki, Səfərli bir neçə gün öncə Instagramda status yazaraq Kamilin atasına qəsdən psixotrop iynələr vurduğunu, ondan bağını 150 minə satdığını gizlətdiyini iddia edib.